25 ildən sonra bir nazir ölkə postdan kənarlaşdırıldı. Sizcə bu və bir neçə də nazirin yeri dəyişirdi. Sizcə bu imitasiya idi, yoxsa islahat idi? Hər nə idisə dəqiq islahat deyildi. Çünki ümumiyyətlə mənim qəti əminliyim var ki, avtoritar rejimdə nazirlərin kim olması önəmli deyil. Nazirlərin kim olmağı bir şey dəyişmir. Birincisi, buna görə bu baş verən dəyişikliklər önəmli deyildi. Əgər ölkənin ümumi rəhbəri İlham Əliyevdirsə, siyasəti o müəyyənləşdirirsə, kimin daxili işlər naziri, kimin dövlət təhlükəsizliyi xidmətinin rəhbəri, kimin səhiyyə naziri, kənd təsərrüfat naziri olmasının böyük önəmi olmur. Bəlkə öz çapına görə xırda nəsə eləyə bilər, amma ölkədəki ümumi siyasəti nazirlər müəyyənləşdirmir. Birinci bunu vurğulamaq istəyirəm. Ona görə bizim deməli bu yeni təyinatları şərh eləyən hər bir vətəndaşımıza da birinci o mesajı çatdırmaq istəyirəm ki, İlham Əliyev yerindədir, həmin siyasət davam edəcək. Kimin hara təyin olunması kosmetik hansısa xırda nəsə eləyə bilər. Köklü heç bir dəyişiklik yoxdur. İkincisi, məlum oldu ki, heç İlham Əliyev komandasında da hər hansı dəyişiklik eləmək fikrində deyil. Köhnə komandanın yerləri dəyişdi. Necə dünənə qədər icra başçılarının yerlərini dəyişdirirdi. İndi də həmin o 20 il, 25 il ərzində Heydər Əliyev, ondan sonra İlham Əliyev hökumətində müxtəlif vəzifələrdə olmuş adamların yeri dəyişdirildi. Nə yeni adam daxil edilmədi komandaya, nə də komandada olanlardan kimsə dışlanmadı, kənara qoyulmadı. Ona görə bu sadəcə xırda bir rakirovqadır komandanın daxilində. Heç bir xüsusi önəmi yoxdur. Nə islahat deyil, nə hər hansı bir dəyişiklik deyil. Çox xırda, zərrəbinlə baxıb nəsə tapmaq olar, əlbəttə ki, baş verənlərin arxasında. Amma o ölkədəki siyasətə təsir eləyəcək məsələ deyil. Bəy, bir dənə sual var. Deməli, bir müddət öncə Dövlət Gömrük Komitəsinin rəhbərinə dəyişikliklər olmuşdu və xalq arasında belə bir söhbət gəzirdi ki, birbaşa Kamaləddin Heydərov Dövlət Gömrük Komitəsinə nəzarət edir. İndi hal-hazırda da Ramil Subov Dövlət Təhlükəsizlik Komitəsinə gedibdi. Bu yox, prezident aparatına gedib. Dövlət Təhlükəsizlik Şurasının katibi olub. Şurasının katibi olubdu və o yenə də daxili işlər orqanlarına nəzarətini bərpa eləyə biləcəkmi? Yəni konkret nəzarət eləyə biləcəkmi? Onu indi biz əvvəla biraz bir müddət baxmaq lazımdır. İkincisi də ki, ona indi İlham Əliyev elə vəzifə verib ki, əslində o güc strukturlarını nəzarət eləmək elə onun legitim vəzifəsi olacaq əslində. Yəni aydın məsələdir ki, Daxili İşlər Nazirliyinə Ramil Usubovun birinci müavini rəhbərliyi eləyirsə, bu ona geniş imkanlar yaradır nazirliyə təsirini saxlamağa. Amma üstədik onun elə tapşırılan indiki vəzifəsi də bütövlükdə güc strukturlarının koordinasiyası olacaq. Ona görə də Ramil Usubovun Daxili İşlər Nazirliyi və güc strukturları üzərində nəzarəti prinsipçə qalmış olacaq. Bir sonuncu sualımız belədir ki, uzun müddət ki Xalq Cəbhəsi və Milli Şura birlikdə miting qərarı verir və hakimiyyət bunu geri çevirir. Siz ötən mövsümlərdə, gələcək mövsümlərdə mitinglərlə bağlı yenidən müraciət edəcəksiniz? Əlbəttə, mitinglər gündəmdədir. Açığı hökumət qorxusundan, mitinglərin izdihamlı olacağından qorxduğuna görə yox deyir, 6 dəfə mitinglərimizə razılıq verilməyib, amma yenə gündəmdədir. Nə zaman o sosial sifariş güclü olsa, görsək ki, biz doğrudan da xalq hamılıqla yenidən mitingləri tələb eləyir, o zaman biz yenə də müraciət edəcəyik. Mitinglər gündəmdən çıxmayıb və biz mütləq sağlı olsun meydanlara qayıdacaq. Bir şey soruşum. Hakimiyyət yenə də əvvəlki qaydalarda 6 dəfə verməyib icazə. Yenə icazə verməsə, bu pressing göstəriləcəkmi məsələn? Ən müxtəlif formalarda əlbəttə ki, cəmiyyətin təzyiqləri olacaq. Mən indidəndən konkret detalları demək istəmirəm. Amma mən bilirəm ki, Azərbaycan hakimiyyəti bir müddətdən sonra mitinglərin önünü açmağa məcbur olacaq. Azərbaycan cəmiyyətində müəyyən dəyişikliklərin olacağına gözləntilər var idi. Çünki İlham Əliyev bir neçə dəfə islahatların olacağını bəyan etmişdi. Təbii ki, islahatların həyata keçirilməsi üçün ilk növbədə kadr dəyişiklikləri, kadr islahatları baş verməlidir. Belə şayələr də gəzirdi, müəyyən məlumatlar da gəlirdi ki, yaxın vaxtlarda ciddi kadr dəyişiklikləri baş verəcək. Təbii ki, mən əvvəl də belə bir gözləntim yox idi və ciddi kadr dəyişikliklərinin olacağını gözləmirdim. Çünki faktiki olaraq qapanmış bir dairə yaranıb Azərbaycan hakimiyyətində. Hal-hazırda elə bir vəziyyətdir ki, hakimiyyətin yüksək eşolonunda olan şəxslərin vəzifəsindən kənarlaşdırılması demək olar ki, qeyri-mümkündür. Ayrı-ayrı hallar baş verir və vəzifədən kənarlaşdırılan adamlar
bir qayda olaraq həbsə göndərilir. Digər elə bil ki, bir qapalı bir dairə mövcuddur və bu dairənin içərisində yer dəyişmələr baş verir. Yəni bu kadr dəyişiklikləri əslində heç kadr dəyişiklikləri də adlana bilməz. Yəni dəyişikliklə baş verməyib. Yəni bu islahat deyil, hər hansı bir islahat baş verməyib. Çünki faktiki olaraq təyin olunmuş şəxslər içərisində heç bir yeni şəxs yoxdur. Bu adamlar aşağı-yuxarı bu funksiyaları bundan əvvəl də yerinə yetirirdilər. İndi də bu funksiyaları yerinə yetirəcəklər. Əvvəl də deyək ki, Ramil Usubovun Vilayət Eyvazova tapşırıq vermək səlahiyyəti var idi və Daxili İşlər Nazirliyinin əsas işi onun üzərində idi. İndi də o Milli Təhlükəsizlik Şurasının katibi olaraq yenə aşağı-yuxarı həmin funksiyaları saxlamış oldu. Eyni zamanda digər dəyişiklik Mədəd Quliyevin başqa bir nazirliyə, nazir vəzifəsinə göndərilməsi yenə də onun dövlət idarəçiliyində funksiyalarını xeyli dərəcədə qoruyub saxlamış oldu. Milli Təhlükəsizlik Naziri təyin olunmuş şəxs də yeni bir şəxs deyil, o uzun müddət orada idarə rəisi, nazir müavini vəzifələrində çalışıb və onun da təyinatı elə bir yenilik deyil. Yəni, faktiki olaraq, hətta dəyişiklik baş verməyib, sadəcə olaraq yer dəyişmə baş verib. Təəssüf doğuran hal ondan ibarətdir ki, bu təyinatlar göstərdi ki, Azərbaycan hakimiyyətinin dəyişmək niyyəti yoxdur, dəyişmə fikri yoxdur. Bu kursu davam etdirmək və daha da sərtləşdirmək, daha da möhkəmləndirmək xətti var. Bu da Azərbaycan üçün çox böyük problemlər yaradır. Bu proseslər getdikcə, bu hakimiyyət bu cür siyasət apardıqca, hakimiyyət dəyişikliyi baş vermədikcə, Azərbaycan cəmiyyəti itirir biz, Qarabağ problemi də daxil olmaqla digər problemlərimizin həlli imkanlarımızı itiririk. Nəzərə alsaq ki, Gürcüstanda, hətta Ermənistanda fərqli proseslər gedir. Ermənistanda gedən proseslər mahiyyətinin nə olmasından asılı olmayaraq bütün dünyada demokratik proseslər kimi qəbul olunur. Gürcüstanda xeyli dərəcədə hüquqi dövlətə aid olan, azad cəmiyyətə aid olan institutlar formalaşıb və dövlətin idarəçiliyi artıq müasir idarəçiliyə uyğundur. Avro inteqrasiya istiqamətində çox ciddi irəliləyişlər mövcuddur. Yəni, Azərbaycan dünyada, eyni zamanda regionda öz outsider mövqeyini möhkəmləndirir və təəssüflə qeyd etmək lazımdır ki, İlham Əliyevin son təyinatları bir daha göstərdi ki, Azərbaycan hakimiyyətinin hansısa dəyişikliklərə getmək, siyasətini dəyişmək, müasir tələblərə uyğun olan davranışlara başlamaq, korrupsiyaya qarşı mübarizə aparmaq, əsaslı bir dəyişiklik etmək, hüquqi dövlət qurmaq, demokratik cəmiyyət yaratmaq niyyəti yoxdur. Bəy, deməli, ondan bir gün öncə də maaşlarla bağlı İlham Əliyev fərman verdi və bu fərmanla da müəyyən şəxslər, əsasən də ordu sıralarında xidmət etmiş şəxslərin maaşı artırıldı. Sizcə bu hakimiyyət tərəfindən, belə deyək, hakimiyyətin qorunması üçün ordu və ya polis qüvvələrinin əsas maaşları artırıldı da 40%. Onlardan istifadə etmək üçün deyildimi bu addım? Əslində maaşlar çox aşağıdır. Yəni orduda da, polisdə də, digər inzibati orqanlarda da əslində maaşlar çox azdır. Ancaq Azərbaycanda olan digər maaşlarla müqayisə etsək, deyək ki, müəllimlərin maaşı ilə, həkimlərin maaşı ilə, məmurların maaşı ilə müqayisə etsək, təbii ki, inzibati orqanların, hətta sıravi polis nəfərlərin maaşı onların maaşından xeyli dərəcədə yüksəkdir. Bu da hakimiyyətin mahiyyətindən irəli gəlir. Yəni faktiki olaraq güc nazirliklərini tam hakimiyyətin nəzarəti altında saxlamaq və administrativ resursdan cəmiyyətə qarşı istifadə etmək məqsədi ilə xüsusi həmin qruplara xüsusi diqqət yetirilir. Təbii ki, ümumiyyətlə maaşların artırılmasını müsbət hal kimi dəyərləndirmək mümkün ola bilər, ancaq maaşların artırılması sentyabr ayında baş verəcək. Hal-hazırda bilirsiniz ki, dünyada neftin ucuzlaşması prosesi gedir. Sadəcə Amerika Birləşmiş Ştatları ilə İran arasında münasibətlərdə yaranmış kəskinlik bu böhranı müvəqqəti olaraq aradan qaldırıb. Ancaq ola bilər ki, sentyabr ayına kimi neftin qiyməti o dərəcədə ucuzlaşsın ki, Azərbaycanda baş verən inflyasiyanın nəticəsində ümumiyyətlə bu maaş artımının elə bir əhəmiyyəti olmasın.
Bilirsiniz ki, qiymətlər artanda, gecə yatırıq, səhər dururuq, görürük qiymətlər artır. Amma maaşların artmasını 2 ay, 3 ay sonraya təyin edirlər. Yəni, bu da hakimiyyətin bir siyasətidir. Yəni, niyə görə qiymətlər bir gecədə artır, amma gündüz də artmır, gecə artır bir qayda olaraq, pazar günü artır ki, heç kəsin bundan xəbəri olmur, ancaq maaşların artması bundan 3 ay sonra baş verəcək. Əslində, artırıldıqdan sonra yenə də maaşlar kifayət qədər aşağıdır. Yəni, insanların normal yaşaması üçün, öz ailəsini dolandırmaq, minimum tələbatını həyata keçirtmək üçün, hətta indi qaldırılması elan edilən məbləğlər də əslində kifayət qədər aşağıdır. Yox, mən bunu nə imitasiya, nə islahat hesab eləmirəm. Bu, prezidentin səlahiyyətində olan kadr dəyişiklikləridir. Və nəzərə alsaq ki, Ramil Usubov heç də az mühüm və az məsul olmayan bir vəzifəyə gətirilibdir. Bu, mühafizə orqanları sistemində siyasətin dəyişməyəcəyinə bu bir işarətdir. Və digər dəyişikliklərlə birlikdə düzdür, pesimist proqnozlar da var ki, bu kadr dəyişiklikləri sərt kursun davam etdiriləcəyinə işarədir. Amma biz istəyərdik ki, bu daha çox, ən azı nəzər baxımdan mümkün görünən sosial siyasi və iqtisadi sahədə ciddi dəşkilatlara, ciddi dəşkilatlar üçün bir təminat tədbiri kimi olsun. Ölkə ciddi dəşkilatlar üçün mərhələsindədir və labüddür bu cür dəşkilatlar və bunların əlbəttə ki, xaos olmadan, gərginlik yaşanmadan baş verməsi stabillik tələb edən bir məsələdir. Amma ciddi köklü islahatlar o cümlədən bütün sahədə, bütün istiqamətlərdə sistem halında, siyasi, sosial və iqtisadi islahatlar olmasa da heç bir sərt nəzarət, sərt təqib tərəfdarları vasitəsilə də stabilliyi qoruyub saxlamaq mümkün deyil. Yəni, bunlar bir-birinə bağlı məsələlərdir. Mən daha mühüm hesab edirəm sosial, iqtisadi, siyasi xarakterli köklü islahatların baş verəcəyini yalnız bu halda ölkədə həqiqətən davamlı, ardıcıl bir tərəqqiyə, inkişafa və həm də təhlükəsizliyə ayrılmaq mümkündür. Bəy, bir şey soruşum. Bir müddət öncə deməli, gömrük komitəsinin rəhbəri çıxarıldı və başqa bir nazir, komitəyə başqa bir adam gətirildi və söz gəzirdi ki, həmən keçmiş nazir, Fövqəladə Hallar naziri, həmən komitəyə yenə özü nəzarət edir. Sizcə, Ramil Usubov təhlükəsizlik komitəsinə gedərkən polis orqanlarına nəzarətini saxlayacaq mı özəlində? Hər halda nə qədər ki, təhlükəsizlik şurasının kadividir, demək ki, onun heç bir təsiri olmayacaq, doğru olmaz.